Belə ziyarətin əksiz cəhətindən mən hesab edirəm ki, onun əksiz cəhəti ancaq baxıb keçmək düz qoymaqla bitir. Əksiz cəhəti məni var. Artıq o şəhidimizin ancaq adı familiyasını görə bilirik. Onun haqqında başqa bir şey görə bilmirik. Mən hesab edirəm ki, bunun görünməsi üçün, şəhidlərimizin tanınması üçün bizim təhsil nazirliyimizin öhdəsində böyük işlər düşür. O, burada yaşlı insanlar var. Mən aşağı sinif oxuyanda belə bir şey var idi. Kiçik-kiçik hekayələr var idi. Ana dil kitabımızda deyək. Kiçik-kiçik hekayələr var idi. Orada göstərildi o uşaqların mənəviyyatını formalaşdırmaq üçün istifadə olunurdu. Orada məsəl üçün belə bir o vaxtları misal kiçik hekayənin biri belə idi. İki dost gedirdilər meşədə. Meşədə gedərkən ayı çıxır qabaqlarına, biri görür, obisi görmür, o görən qaçır çıxır ağaca, obisi uzanır yerə. Xara geçsən? Sonra ayı gəlir, onu inir, gedir və obisi düşüb gəlib onunla soruşur ki, nə oldu, o ayı sənə nə dedi? O deyir ki, sən özümə yoldaş dost isən də sədaqətli dostsun. Mən bu şəhidlərin timsalında belə bir misal çəkmək istəyirəm. Keçən illəri sosial mediyada belə bir şey yerləşdirmişlər. Təqribən bu ərəfələrdir. Orada yerləşdirmişdilər ki, iki dostu şeyə gidib bu müharibə edədilər. Dostların biri nisbətən qabaqda, o birisi komandirin yanındadır. Qabaqdan ki, ağır yaralanır, ölümcül yaralanır. Bu dostu komandirinə deyir ki, icazı verməyin, gedim onu, xilas edin. Deyir ki, artıq geçdi. O dəyməz onu getməyini. Çünki sən onu xilas edə bilməyəsin, o artıq öləcək. Bu deyir ki, yox, mən gedim, komandir, icazı verməyin, gedim və gedir. Gedir ona düzdür, çatır onu sağlamına, amma onu ölümdən xilas edə bilmir, cəsədini götürüb gətirə bilir komandirin yanına. Komandiri deyir ki, axı, mən sənə dedim, dəyməz. O da deyir ki, yox, dəyir. Deyir, niyə? Deyir, ona görə ki, o mənə bilir söz nə dedi. O mənə dedi ki, mən bilirdim ki, sən gələcəksin. Bu söz uşaqlarımızın tərbiyyəsində nə qədər böyür olun deyəm də. Mən bir neçə yerdə demişəm, onu da demək istəyirəm. Əslən, biz İsmail İran. İsmail Rəyinin Urbaqan kəndində bir şəhid var. Qafarov Rasim, Qafarov Samədli Rasim. O felçidir. O görür ki, yoldaşı yaralanır, qan axma aparır. Komandirə deyir ki, icazə ver, mən gedim, mən axı onu bacararam, onu xilas edə bilərəm, o qan axmağı kəsə bilərəm. Komandir deyir, yox, görürsən, güllə yaxşı var, minə yaxşı var, səni də bıraqlar. Deyir, axı, mən onu nəsə bir göz görə, mən onu ölümə bıraqam. Gedir və onu qan axması kəsir, amma öz yaralanır və ondan da şəhid olur. Elə ikinci, üçüncü gün müharibənin ikinci ya üçüncü, ayın 30-unda mənim yadımdadır. Yəni, bu artıq o dostluq sədaqətindən irəli gəlmir. Bu torpaq sevgisindən, vətən sevgisindən, o peşəsinə olan sevgisindən irəli gəlir. Belə kiçik şeyləri mən hesab edirəm təhsil nazirliyimiz, hər bir şəhidimizin, istər o general olsun, istər o adi əsgər olsun, hər bir şəhidimizin o kiçik hekayələrini o kitablarda yerləşdirməlidir və onu tanıtdırmalıdır xalqımızda. Düzdür, burada hər birimiz öz şəhidimiz barəsində müəyyən şey deyə bilərik. Amma bu uzun çəkər, bu qədər şeyləri çəkmək uzun çəkər. Löhfələr vurula bilər, löhfələrdə yazıla bilər onların o kiçik qəhrəmanlıqları var idi.
Ben çok danışa bilirim öz kahrıma, özümüzün kahrıda ama bu res, özün tərif olar. Ona göre de ben başkasının kahramanlığı lazım. Özün içinden danışma. Sağ olun. Sağ olun ki dinlediniz. Teşekkür ederim. Ben bir daha görüyorum. Şehidimizin kahramanlığında tesadüfü olmuyor. Doğrudan da böyle bir ailede bu cür söhbətlerle böyüyüb ve ona göre de böyle de can atır, mədrislə şehit olur. Ve biz tərqindeyiz ki o minlərlə şəhid, minlərlə qəhrəmanlıq dastanıdır. Minlərlə örnəkdir. Minlərlə mərdlik minlətdir. Ve bizim millət olarak qamətimizin dikəlməsi onların sayısıdır. Onlar ölümün gözünün içine dik baktılar, kişilik nümayiş etdirdiler, mərdlik nümayiş etdirdiler. Dostlarından ötürü, komandirlerinden ötürü sinələrini verdiler günlərin karşısına ve tarix yazdılar. Ömür boyu siz şehit valideynlerine bakıyorsunuz. Allah tebrik etsin. Çok sağ olun. Allah razı olsun.